3 pişik balası. Qara, boz və ağ rəngdə 3 pişik balası siçan görürlər və onun arxasınca qaçırlar. Siçan un qabına tullanır. Pişik balaları da onun arxasınca qaba tullanırlar. Siçan qaçır. Un qabından 3 ağ pişik balası çıxır. 3 ağ pişik balası həyətdə qurbağa görürlər və onun arxasınca qaçmağa başlayırlar. Qurbağa köhnə samavar dudkeşinin içinə tullanır. Pişik balaları da onun dalınca dudkeşin içinə girirlər. Qurbağa aradan çıxır. Dudkeşdən isə 3 qara pişik balası çıxır. 3 qara pişik balası gölməçədə balıq görürlər və onun arxasınca gölməçəyə tullanırlar. Balıq üzüb gedir. 3 yaş pişik balası isə suyun üzünə çıxırlar. 3 yaş pişik balası evə yollanırlar. Yolda onlar quruyurlar və əvvəlki kimi olurlar. Qara, boz və ağ.